3 günə 2 görüş. Səfər İran maşınları niyə Azərbaycan ərazisində qanunsuz yük daşıyır sualına necə cavab verib? Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Azərbaycan Prezidentinin köməkçisi Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev 3 gün ərzində İranın ölkəmizdəki səfiri Seyid Abbas Musevi ilə ikinci dəfə görüşüb. Böyük ehtimalla birinci görüşün təşəbbüskarı səfir olub. Yəqin səfir Azərbaycan Xarici İşlər Nazirliyinin növbəti notasını almaqdansa Hikmət Hacıyevin iradlarını dinləməyə üstünlük verib. Bu fikirləri konkret az açıqlamasında politoloq Elxan Şahinoğlu səsləndirib. Görəsən səfir İran maşınları niyə Ermənistan üzərindən Azərbaycan ərazisində qanunsuz yüklər daşır sualına necə cavab verib? Əslində səfir ona verilən birinci notadan sonra rəsmi Bakının narahatlığını Tehrana çatdırıb. Tehran notanı qulaq ardına vuraraq Qarabağa yanacaq daşımağı davam etdirməklə Azərbaycandakı səfirini pis vəziyyətdə qoyub. Görəsən səfir bu dəfə Tehrandan hansı təlimatı və ya cavabı alıb ki, yenidən Hikmət Hacıyevlə görüşmək istəyib. Müsbət xəbər olardı ki, Tehran Ermənistan üzərindən Qarabağı yük daşımayacağını vəd edib və səfir bu xəbəri Hikmət Hacıyevə çatdırıb. Tehran bunun qarşılığında İran yüklərinin Qoruz-Qafan yolundan rahat keçməsini Bakıdan xahiş edə bilərdi. Birincisi, təminat yoxdur ki, hansı vəddən sonra da İrandakı mərkəzlər Qarabağ separatçılarını yanacaq daşınmaqdan imtina edəcəklər. Əks halda Tehran Bakıdakı səfirinə verilən birinci notadan sonra bu əməlindən çəkinməli idi. O ki, qaldı İran yük maşınlarının alınan gömrük rüsumuna burada da qeyri-adi heç nə yoxdur. Azərbaycan gömrükçüləri Azərbaycan ərazisində xarici yük maşınlarından rüsum alırlar. Əlbəttə bu Ermənistana keçən İranın yük maşınları üçün qeyri-adi haldır. İllər boyu istədiklərini Ermənistana və Qarabağa daşıyıblar. Elxan Şahinoğlu Wikipedia politoloq əlavə edib ki, İran rəsmiləri və şirkətləri müharibədən sonra durumun dəyişdiyini anlamalı idilər. İrəvanın bu vəziyyətdən yeganə çıxış yolu ya Ermənistanı İranla birləşdirən alternativ yol tikməkdir ya da Azərbaycan ərazisində iddialardan əl çəkib sülh sazişini imzalamağa hazır olduğunu açıqlamaqdır.